Ermənistan Helsinki Komitəsinin sədri Aretik İşxanyan erməni mediasının müsahibəsində deyib ki, Rusiya çox gözəl anlayır ki, Qarabağ Azərbaycanın hissəsi olarsa, o zaman növbəti addım Rusiya sülhməramlarının Qarabağdan və Rusiya hərbi bazasının Ermənistandan çıxarılması olacaq. Bu da Rusiyanın regionundan kənarda qalması demək olardı. Sergey Lavrov dünən bir daha eyham vurdu ki, Qarabağ məsələsini gələcəyə bırakmaq lazımdır və sülh müqaviləsinin Qarabağ məsələsi ilə heç bir əlaqəsi olmamalıdır. Lakin Lavrovun nöqteyi nəzəri Ermənistan hakimiyyətinin nöqteyi nəzəri ilə ciddiyyət təşkil edir. Çünki onlar Qarabağı Azərbaycanın bir hissəsi hesab edirlər. Rusiyanın siyasəti isə onların ermənipərəst siyasətindən deyil, öz maraqlarından irəli gəlir. Ermənistan hakimiyyəti Qarabağın Azərbaycanın tərkibində qalması üçün hər şeyi edir, deyə İşxanyan bildirir. İşxanyanın fikrincə Ruben Vardanyan Rusiyanın göstərişi ilə Qarabağın dırnaqarası dövlət naziri təyin edilir. Lakin Lavrov onun artıq Rusiya Federasiyasının vətəndaşı olmadığını qeyd edərək bu şübhələri aradan qaldırmağa çalışır. Azərbaycan isə açıq şəkildə göstərdi ki, Ruben Vardanyanın Qarabağın dövlət naziri vəzifəsinə təyin edilməsi onun üçün qəbul edilməzdir. Moskva diplomatik davranaraq Vardanyanın artıq Rusiya vətəndaşı olmadığını bəyan edir. Buradan belə nəticəyə gəlmək olar ki, Vardanyanın bu vəzifəyə təyinatı Rusiya hakimiyyəti ilə razılaşdırılır. Amma eyni zamanda Moskva özünü elə göstərməyə çalışır ki, bu suala güyə o cavab verməli deyil, deyə İşxanyan bildirir. Onun sözlərinə görə Ermənistan hakimiyyəti hər şeyi planlaşdırıb. Bütün bu hərəkətlər, görüşdə iştirak etməmək, Rusiya əleyhinə bəyanatlar yəqin ki, Azərbaycan hakimiyyəti ilə razılaşdırılır. Rusiya sülhməramları gedəndən sonra Qarabağ Azərbaycanın tərkibində qalacaq. Ermənistandakı anklavlar isə Bakıya veriləcək. Üstəlik, bundan sonra Zəngəzur dəhlizi də Azərbaycana veriləcək. Bu məsələdə Türkiyədən bir mənalı dəstək var və bir çox qərb dövlətləri sözü gedən prosesi dəstəkləyir. Rusiya isə bu prosesi mükəmməl başa düşür, deyə o bildirib.